gün qiyasın sonuncu məhkəməsi oldu. Qiyasa prokuror 9 il istəmişdi. Qiyas orada dedi ki, prokuror mənə 9 il verdiyinə görə peşman olur. Vaxtım var, istədiyini eləyə bilərsən. Prokuror getdi qiyasa 10 il iş verdi. 10 il də versən, qiyas üçün bir gündür. Sən özündən qorx, gələcəyindən qorx. Çünki qiyas Azərbaycanda milyonlarla qiyas var. Sən bir qiyası tutub ora salmaqla qiyaslara nə edəcəksən? Milyon qiyaslar var. Qiyasın arxasında bilirsən nə qiyaslar gəlib. Sizi tutub bir qaşıq suda boğacaq onlar. Bir qaşıq suda. Qanınız belə çıxmayacaq. Ondan qorxun, ay bədbaxlar. Ay yazıqlar. 22 yaşında bir oğlanın həyatına mı sustadız? Qanına mı sustadız? Kreslo üçün, vəzifə üçün. Ölüm olsun belə hökumətə. Ölüm ağır olsun. Başqa heç nə demirəm. Bir anayam. Ananın səsi onları boğsun. Bu gənclərimiz, bu qədər əlçilərimiz, bu qədər gənclərimizin səsi var, bilmədilər, amma yerdə 10 minəsi, 100 minəsi var, 100 minəsi, 100 minəsi qiyas qalxır yerlərdən, onu bilirəm, amma nəyə, nənəm qəsləri, bu qədər haqsızlıqlar olmalıdır, ona bilirəm. Yəni, mən sizə əlaqə sanmıyorum. Bəs, bu qədər çatdırmadır, əli bəyi üçün. Nəyə sanışlar, bu qədər.